Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Xalq artisti Mələk xanım Əyyubova yeni evə köçməsindən danışıb. Axşam Yuxdaz xəbər verir ki, xanəndə Günaydın Azərbaycan verilişində villa aldığını deyib. Bu bayram başım qarışıq oldu, başqa evə köçdüm. Həyat evidir, heyf deyil, insanın ayağı torpaqda olmalıdır. Oturursan yüksək mərtəbələrdə, indi səhər durub ayağını torpağa qoyursan, havanı, torpağı hər gün hiss etməliyik. Günümüz verilişlər maşın studiyalarda keçir. Evə gedib otururdum kapalı məkanda deyə Əyyubova əlavə edib.